Ağcabədidə 3 nəfərin ölümü ilə nəticələnən qəza baş verib. Mingəçevir, Bəhrəmtəpə yolunun Xocavənd qəsəbəsi ərazisindən keçən hissəsində Vaz 2107 markalı avtomobil yük maşını ilə toqquşub. Nəticədə minik avtomobilində olan Uğur Nağıyev, onun bacısı Əzizə Nağıyeva və həyat yoldaşı Yasin Nağıyev aldığı xəsarətlərdən dünyasını dəyişib. Ağır xəsarətlər alan avtomobilin sürücüsü Yusif Nağıyev və digər sərnişin Təranə Nağıyeva isə xəstəxanaya yerləşdirilib. İlkin ehtimala görə hadisəyə minik avtomobilinin idarə etmədən çıxması səbəb olub. Qeyd edək ki, ailə üzvləri Beyləqan istiqamətində toy məclisində gedərkən belə dəhşətli qəza ilə üzləşib.